Maşallah. Yaman mehriban olmuşsunuz. Nə vaxt baxıram elə bir yerdəsiz. Qalan vaxtı qırırdınız bir-birinizi. Nə oldu sizə? Ha, yoxsa Nurhanə gələnə qədər birləşmişsiniz ki, gələndə rədd eləyərsiniz onu evdən. Deyim, sənin işin gücün yoxdur da. Azıydı axı rəvanəyə ilişib söz atan, sən də bir tərəfdən çıxdın. Az xalamdır da. Dalaşarıq da, barışarıq da. Sənə nə? Neyini? Qıraq bir-birimizi. Yaxşı görüm səni Allah, səni tanımayana lənət. Sən xala görən gözün olub ümumiyyətlə. Allah bir indi ağlından nə keçirirsən? Birləşmişsən, bitmişsən, oturmuşsan arvadın yanında. Qınamıram, neyiniyəsən? Pis yaxşı qaynanan olmayıb axı, ona görə də bizi qısqanırsan. O evdə bir zöhrə idi, qaynana əvəzi, ondakı səni görən gözü yox idi. İndi paxıllıqdan da belə danışırsan. Rəvanə ilə diddəşməyə qutar, mənə qulaq as. Ağlım başıma gəldi. Necə yəni ağlım başıma gəldi? Pus içmədim. Keçin səfər deyirdin, gedəcəm, burada qalan deyiləm, Zöhrəyə zəng sad eləyirdin. Soruşuram ki, indi zəng elədin, sən ora buraxmırlar da yəqin. Ona görə sən başa düşdün ki, sənə qalan atan anan olacaq. Cavab ver də, səndən söz gözləyirəm. Hə, ağlım başıma gəldi, onu demək istəyirəm. Bildin ki, Zöhrə sənə imkan verməyəcək də, ona görə burada qaldın da. Yeri dar eləyirəm də, belə başa düşdüm. Narahat eləyirəm səni. Narahat olma, çıxıb gedəcəm, amma vaxtı var. O evdə də mənə nəinki Zöhrə ya, heç kim heç nə deyə bilməz. Niyə? Səndən belə qorxurlar? Hə? Bax, cavab ver də, nə gizlədirsən? Sən susursan, mən bilirəm, sən nəsə gizlədirsən, nə gizlətmə, de görüm fikrin nədir, ağlında nə var? Hə, siz gəlin qaynana öz-özü belə ağıllı hesab edirsiniz, hə? O qızışdırıb səni ki, Simuzər nəsə gizlədir öyrə. Nə oldu? Rəvanə niyə qızışdır, mən özüm bilmirəm, mən özüm səni yaxşı tanıyıram da. Bilirəm ki, sənin ağlında nəsə var, nəsə gizlətmirsən. Nə gizlətmirsən, hə? Deyirəm, sən nə xəbərçi qızsan? Özün öyrənə bilmədin, indi qızışdırıb arvadı üstümə salmışsan, hə? Gic-gic danışırsan sən. Mən neyimə lazımdır, sən nə gizlədirsən? Çox elə məni vecimədi axı. Anonu da soruşur, mən niyə günahkar çıxdım ki? Mən nə dediyimi yaxşı bilirəm. Başa düşdün, bilirəm bunların hamısı sənin işindir. Onu da... Anon sənə cavab verər. Mənim əsəblərimdən də oynama, eşitdin? Nə gizlətmirsən, hə? Nədir sirrin? Ağlında nə var? Ah, heç nə. Başa düşmürsən, heç nə. Heç nə gizlətmirəm. Mənim sənə deyəsi sözüm yoxdur. Başa düşdün?